Günümüzdə müsəlman cəmiyyətində şəriət, maliyyə, halal-haram haqda bir çox müzakirələr və mübahisələr aparılır. Və bu cür xidmətləri göstərən bir çox insanlar, qurumlar da vardır. Əslində bunlara ehtiyacı olan insanlar üçün bu xidmətlər çox faydalıdır. Amma gəlin bir dəqiqəlik reallığa nəzər yetirək. Bir müsəlman olaraq düşünməliyik ki, ehtiyacımız olmayan bir şeyi necə ala bilərik? Yəni bunu almaq üçün heç bir səbəbimiz yoxdur. Bunu heç bir şəkildə izah edə bilmərik. Və buna sahib olmaq heç də mənim daha yaxşı olmağıma səbəb olmayacaq. Müsəlman cəmiyyəti bu haqda narahat olmalıdır. Bəs bizim İslam şəriəti bu haqda nə deyir? Bu mövzuda şəriət yanaşmasının nə olduğunu, halalın nə olduğunu bilirsənmi? İslam maliyyəsi, İslam bankçılığı, maliyyə sistemi nə deməkdir bilirsənmi? Bir şeyə gücün çatmırsa, onu alma. İslam budur. Bu, şəriətin yanaşmasıdır. Əgər ehtiyacın olmayan bir şeyi heç vaxt almırsansa, o zaman sən həyatını şəriət üzərində yaşayırsan. Bu çox bəsit səslənə bilər, amma heç də səsləndiyi qədər bəsit deyil. Bunu həqiqətən də başa düşməliyik. Başqa bir problemimiz daha vardır. Bəzi insanlar var ki, məsələn ev almamışdan öncə buna həqiqətən də ehtiyacları varmı, yoxmu və ya bunu almağa gücləri çatırmı, çatmırmı deyə düşünmürlər, nəzərə almırlar. Allahın haram etdiyi faizə girərək, biz necəsə yeni ev almalıyıq, mərkəzə daha yaxın yaşamalıyıq, rayondan şəhərə köçməliyik və s. deyib özlərini işə atırlar. Ancaq bütün həyatını bir mənzildə keçirən və bu həyatı ilə də razı olan minlərlə, milyonlarla ailələr var. Bir sözlə reallıq üzərindən düşünmək və hərəkət etmək lazımdır. Köhnə model bir maşın sürə bilərsiniz, bankdan kreditə girib harama bataraq mütləq təzəsini almaq və ya daha yaxşısını almaq lazım deyil. Elə insanlar var ki, sürdükləri maşının qapılarının rəngləri belə fərqlidir. Halbuki bu, o maşını sürməklərinə əngəl deyildir və ya utanmağa səbəb də deyildir. Həqiqətən də imkanınız düzəlsə, o zaman daha yaxşısını ala bilərsiniz. Yəni, çox sadə bir qaydamız var. Əlində nağd pul yoxdursa, alma. Bəzi insanlara çox sadə səslənir bu ifadə. Amma məhz bu, necə məsuliyyətli həyat yaşadığınızın göstəricisidir. Hətta bir müddət gözləyib, Allahın sizə yetərincə imkan verdiyində və nağd pulla yeni maşın alanda fərqli rəngdə qapıları olan köhnə maşınınızı satmağa ehtiyac duymarsınız. Bilirsiniz niyə? Çünki balaca qardaşınız var və maşını ona vermək, ona hədiyyə etmək daha gözəl olanıdır. Onu sürməyə təşviq edərsiniz, ta ki maşını bərbat hala salana qədər. Həyat bu cür axınla getməlidir. Bir şeyə gücün çatmırsa, onu alma. Bu çox-çox bəsit, eyni ilə də çox güclü bir yanaşmadır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.